Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Həm evin, həm torpağın kupçası olan, qiyməti isə cəmi 60 min manata satışa çıxan belə bir həyət evimizi sizə təqdim edəcəm. Tıklı. Videomuzu sona qədər izləyin. Bütün məlumatları videonun daxilində qeyd olunur. Evimizin yerləşmə yeri Abşeron rayonu Məhəmmədli qəsəbəsidir. Yoldan 100-150 metr məsafəsi var. Sizə evimizin qonaq otağından çəkilişinə başladım. Evimiz bir qonaq otağı, bir yataq otağı, bir mətbəx və hamam sanitar qovşaqdan ibarətdir. Ümumi sahəsi isə 60 kvadratdır. Hamam sanitar qovşağı istipoldur. Betonu var, kəməri var, dörd bir tərəfi də qoşadaşdır. Evdə istilik sistemi kombidir. Qazı, suyu, işığı daimi fasiləsizdir. Kommunallarının da hər biri qoyulub. Ev yerdən 8-9 daş kürsüdə tikilib. Həyət də tam daşdır. İndi gedək sizə həyətini də göstərim. Bununla da videomuzu tamamlayaq. Ünvanını bir daha qeyd edirəm. Abşeron rayonu Məhəmmədli qəsəbəsidir. 217 nömrəli marşrut yolundan 150-200 metr məsafəsi var. Sot yarımın içindədir. 2 otaqdır, 60 kvadratdır. Qiymət də 60 min manat. Real alıcılara da qiymətli endirim ev sahibi tərəfindən olunacaq inşallah. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.